Sabah seyir necəsiz. Keçən dəfə gördünüz ki, belə kəsirdim həmin lobzikdə. Bax, belə bir asılqan hazırlayırıq burada. Gördüyünüz kimi, bax, belə bir bunu keçən dəfə belə kəsdik. Sonra emallədim bunu. Belə bir, deyək ki, dayağı olacaq. Və burada da gördüyünüz kimi bunun belə bir hissəsidir. Olur ki, köynəyin belə tutqacları olur. Zapınka deyirlər. Bunu da belə eləyəcəyik. Bax, belə bu, təxminən bax, belə bir səviyyədə olacaq. Sonda baxaraq görək nə olacaq. Asıl qalımız hazırdır. Siz də hazırlayın, sizdə də bundan daha gözəl alınacaq. Mən buna əminəm.